valideyn deyəndə ilk öncə yəni bizi dünyaya gətirən insanlar, yəni səbəb olan insanlar insanın beynində canlanır. Və əlbəttə ki, valideyn deyəndə ilk öncə mənim fikrimdə yəni uşaqlıq vaxtlarımda necə anam atam məni böyüdüb şəxsən, yəni özüm haqqımda danışıram. O gözüm qabana gəlir, necə əziyyət çəkiblər, böyüdüblər, qucaqlarında və s. Atama həmişə bir qayğıkeş ata kimi xatırlayıram. Mənə də gəlir, hər bir oğul uşağı üçün ata vacibdir. Atadan oğul çox şey götürür, yəni həyat üçün. Mən də atamdan çox şey götürmüşəm. Atanın yeri ayrıdır, ananın yeri ayrı. Ana anadır, yəni ananın da yerini ata doldura bilmir. Atanın da yerini heç vaxt ana doldura bilməz. Nə qədər də yəni, ana da qayğıkeş olsa, yəni bayaq dediyim kimi, qeyd elədiyim kimi, atanın yəni məsləhəti, atanın oğlunla davranışı və ona nəsihətlərini mənə elə gəlir ana verə bilməz. Oğlan uşaqların bir yeniyetmə dövrü var da, biraz o dövrdə sözə qulaq asmırlar. O dövrlər məndə də olub, sözünə qulaq asmadığım vaxtlar olubdur. Yəni ona kəşk edə bilərdim ki, onun sözünə həmişə yəni, əhəmiyyət verim, yəni əhəmiyyət vermişəm, sadəcə olaraq bəzi olur da insan elə bilir ki, özü düz bilir, atası səhv bilir, yeniyetmə dövründə ən çox olur bir şeylər. Yəni, onlara hə, deyərdim kəşk onu eləməsəydim. Valideyn yəni, müqəddəsdir, yəni, Allah da valideynə çox böyük bir yer verir öz müqəddəs kitabında. Yəni, belə bir söz var, deyir ki, əgər valideynin qədrini bilmək istəyirsinizsə, hətta birisi acılasa da, sizlə səhv danışsa da, siz gedin o insanlardan soruşun ki, hansı ki valideynini itirib. Onu da bilərsiniz, onlar deyəcək ki, onlar hətta sərt olsa da valideynlər, necə onlar öz valideynlərinin o sərt sözlərini də hətta darıxırlar onun üçün. Yəni, burnunun ucu görünür, hətta sərt olsa belə. Ona görə, yəni, valideynin nəyə saf gəlmi qiymətini bilmək var. Atamın həmişə hiss edirəm. İlk vaxtlar, təbii ki, daha çox hiss olunur. İlk vaxtlar, bir il, ilk deyərdim bir il daha çox hiss olunur. Çünki nə işin oldu, nə çətinliyin oldu, insan öz atasına deyir, atasına müraciət edir. Və ata olmadıqda hər bir şeyə gərək özünü eləyəsən. Ən böyük məsələsidir insan atası. Ona görə hər şey qalır öz üstü və zamanla örgəşir insan, amma ilk çağlar da çox insan hiss edilir. Dara düşəndə insan bir kəşf atam olsaydı, filan şeydə mənə kömək edərdi.